Sizi de böyle incitirdiler, yakla bırakmurdular, kovurdular. Ben de böyle kurbanlıkta çok gözüm yoldu. Ben bir tane çok pis ters geliyordum. Her il ben özüm, her il ben özüm paylayırdım kurbanlığı. Bu defa ben neslim köçüm kurbanlığı geçirdim stans sokağında, ben gözüm yoldaydı. Sizin sayenizde kurban et aldım. Saymalar ben değil, hiç kimse. Bu arada kardeşim da hasta değil ki. Bilmiyorum neyim. Köməkdən başqa xalqımdan sizdir. Ümumiyyətlə, mən çox təəssüf edirəm ki, sən düz deyirsən Ayşe. Mən bunu özüm də müşahidə edirəm. Varlı olanda sahib. Müşahidə edirəm. Görürəm ki, kasıbın yeri yoxdur məclisdə. Onları saymırlar. Ondan sonra heç insan yerinə qoymurlar. Ondan sonra bu şöhrət pərəstlik. Ondan sonra, nə bilim, bu görkə eləmək. Kimin, mesela məclisdə görsən ki, o imkanı olan qohumları, imkanı olanları başda otuzdururlar. Onlara ayrı cür münasibət göstərirlər, amma o kəsib iş ümumiyyətlə məclisə çağırmırlar. Üzlüyünə salıb gələni də orada görsən ki, burunluyurlar. Yadıma mən çox şahid olmuşam. Yadıma gəlir ki, buradan üzümü tuturam, xalam həmişə mənə yazır. O nə oğlandı, bu nə qızdı. Mən buradan xalama səslənirəm ki, xala, yadınızda da telefonu iki dəfə mən aldım, verdim ki, xala, bu WhatsApp-dır, bu telefondur. Mən sizin evinizə gəldim, siz mənə evə qoymadılar ki, mən orada, heç biri. Heç biri mənə qoymur. Mən kiraya qalıram da indi vəziyyətim pisdir. Heç birinin mən orada olduğum evlər, bax qoşulsunlar, yalan demirəm. Heç birinin hamısına sponsor bot eləmişəm, Lore dilindədir. Onun bilgi ilə ki, amma mənim yiyəm ulduz dünən 6-cı günü, Şəfqə hamı. Necə indi mənim hörmətim qalxıb, onu bir Allah bilir. Ya yaxşı. And olsun. Necə istəyir, istəyir. İstəyir sosial şəbəkədə, istəyir müğənnilər arasında. Mən çox sevindim ki, hörmətim var. Hətta o yazı var ki, mənim duet oxuyarsınız. Hətta? Hətta var, bax, o pozmuram, mən də yalanıram. Almışlayaq. Bu mənə çox sevindim. Akaz olsa, insanın yiyəsi, maşallah, nə gözələmi bu arada da baxıram. Ay, Allah. Valla, ora baxıram, bura baxıram, öldür. Saçın da, rəngi də çox gözəl olur. Özümə, amma bu arada mənə yiyə durduz da. Allahdan sonra yerdə sizsiz də, mənim kimi burada ayılməyə nə var ki, istəmişin yanışdır. Amma görürəm ki, necə adamın, adamı olanda necə adam qalxar. Mən dünən də dedim ki, ağlamayacağım, ağlamır. Amma inşallah mən qalxsam da, neynəsəm də, bir arzum var həyatda. Bir qardaşım oxudu, əgər qardaşım ölməsə, qalsa, həyatda bir arzum var. 7-lərə baxacaq, dirlərdə bir də, biz bir də oxumuq qardaşlar, bir də itlərə bir şeylərə 3-4 dəyib dikəcəm. Başqa heç kəmiz. O əlində pulların olanda elə gərək yetimlərə baxardın. Mən yalandan eləmişəm. O başqalarını eləməkdənsə yetimlərə eləyəm. Qocalar pansiyonat evinə bu qızın arxivdə nələri var. Reklam eləməmişəm, pansiyonata çıxış eləmişəm. Qazanlar. Marojinasına bu qədər 5 il mənə danışdı, baxır, hamı baxır. İnternatda, nə bilirsiniz eləməmiş, prosto reklam olmayıb. Deyib bunları, yadıma gəlir ki, bunlar ağaclığın dibində yatırdım. Bunları gecə bunların yanında olmurdum, gündüz bunların yanında olurdum, balaca qız uşağıydım. Gecə gedim, Mərdəkanda bir ağacın dibində yatır. İki qardaşımı mən saxlamışam. Və bugün də mən o bacılardan olmamışam. Əslində deyirlər, Ayşəni obu yedi, bəli, obu da yedi. Amma mən bunlara görə indi də tezdən durub. Dedi, Elgizə vermişdi, salam göndərdi, deyir, məni də apardı o. Dedim, sən bu vəziyyətdə aparsan, bütün xalq ağlayacaq. Deyəcək, buna görə eləyir.